Salam olsun sənə, ey ümmətin günah buludları arxasındakı günəş. Sən qürbətdə və yalqızcasına həyatımızın bütün anlarını görürsən. Salam olsun sənə, ey Zəhranın ürəyinin parçası. Ürəyini qəm parçalayan anlarda anan səni çağırdı. Ey mənim Mehdim! Nə vaxt gəlib intiqamımı üzü qara zalimlar və qəsibkarlardan alacaqsan deyə hayqırdı. Salam olsun sənə, ey qınında olan Əliyinin qılıncı. Əli sənlə görüşməyi arzuluyur və sənin gələcəyini, Heydər Zülfüqarı ilə atanın intiqamını, yeganə köməkçisinin qabırqalarını sındıran düşmənlərindən alacağını dua eləyir. O illər boyu sanki qürbətdə yalqız yaşadı. Halbuki özü demişkən, gözündə tikan idi, boğazında sümük. Salam olsun sənə, ey ənbiya və övliyaların varisi. Hərçənd gözlərim səni görə bilmir. Amma yəqin edirəm, sən kənarımdasan və əməllərimə nəzarət eləyirsən. Həyatın çətin anlarında əllərin köməyimə gəlir. Doğrudur. Sən səmavisən, paksan. Mənsə yerdənəm və günahkaram. Amma mənim üçün səndən daha möhkəm arxa kim ola bilər? Məhz buna görə səni ən yaxın munis və ən yaxşı sığınacaq görürəm. Cümə günlərinin qürubunda qüssəli ürəyimi məhz sənə açıram. Səndən mənə aqibətimin xeyir olması üçün, zühurun reallaşdığı gün, üzü ağ olmağım üçün dua eləməyini istəyirəm.